Vernisaj rubrikasını təqdim eləyək. Xalq rəssamımızdan danışacağıq. Beləliklə, hal-hazırda görüntülərlə bərabər həmçinin könül və mənim bərabər təqdim edəcəyim məlumatlar vernisajı daha da güzəlləşdirəcək. Bəli, artıq ekranlarda görürsünüz ki, çox gözəl rəsim əsərləri var və bu rəsim əsərlərinin sahibi də xalq rəssamı Xalidə Səfərovadır. Hansı ki, Xalidə Səfərova öz lirik, poetik mənzərələr, tematik kompozisiyalar, portretlər və natürmörtlər ilə xalqımızın mənəvi aləmini, doğma diyarın günəşli təbiətini vəsf edib. Rəssamın əsərləri öz rəngarəngli, işıqlı, aydın rəngləri, valehedici çalarları ilə təsviri sənətdə silinməz iz qoyub. Hətta o, əlvan boyalar rəssamı kimi də şöhrət qazanıb. Əsərlərindən məlum olur ki, fırça ustası yay aylarını Respublikanın rayon və kəndlərində keçirərək bir çox natürmort və mənzərələr yaradıb. Çəkdiyi rəsimlərdə kənd həyatının lirik gözəlliyini əks etdirməyə nail olub. Rəssamın qızıl gül dəstəsi, qızıl güllər və sərv ağacı, yağışdan sonra çinarlar əsərləri xüsusilə diqqəti cəlb edir. Çox sevdiyi natürmört və mənzərə janrı ilə yanaşı o bir çox tematik kompozisiyalara və portret janrına da müraciət edib. Əsasən gənclər və idman mövzusunda yaratdığı əsərlərinə görə rəngkarlıq sənətində mühüm yer tutub. İdman səbkili əsərləri bir çox muzeylərin ekspozisiyasını bəzəyir. Rəssamın fikrincə, idman sağlamlıq tərbiyə vasitəsi olub, güclü iradə və fiziki cəhətdən kamilləşməyə aparan vasitədir. Xalidə Səfərovanın yaratdığı əsrarəngiz əsərləri hazırda ABŞ, Almanya, Çexiya və digər ölkələrin muzeylərində və şəxsi kolleksiyalarda saxlanılır.